Köçəskər kəndi Qazax mahalının tatlı oymağının qədim kəndlərindəndir. Babalarımız pişinçi olub, əkinçi olub, maldarlığa məşğul olub tərəkəmə. Köçəskər kəndində enolit dövrünə aid yaşayış məskənləri və qəbristanlıqlar var. Ağstafa rayonu ərazisində çoxsaylı arxeoloji və tarixi abidələr var. Köçəskər kəndinin də yaxınlığında daş dövrünə aid Mollanağı təpəsi, tunç və dəmir dövrlərinə aid Durna təpə, Böyük təpə, Şiş Quzeyi və orta əsrlərə aid Hacı Dağ Piri adlı abidələri qədim yaşayış məskənləri kimi diqqəti cəlb edir. Yazılı ədəbiyyatda Köçəskər kəndi haqqında iki məlumat var. Zülqədər eli kitabında, Qazaq Gəncə dəftərlərində və eyni zamanda Osmanlıların tutduğu vergi dəftərlərində. Bu vergi dəftərlərində tatlı oymağının kəndi olan Köçəskər kəndinin adı Köç Şəkər kimi gelir. Bu ərazidə yaşayan insanların bu kəndi adlandırmağı ilə bağlıdır. Əslində elmi adı Köçəskərdir. Bu kəndin adamları yayda Murğuz adlanan dağa çıxıblar. Kiçik Qafqazda yerləşir o ətəklərində. Qərbi Azərbaycan ərazisinə gedib orada dincəliblər, istirahət malqarası da sentyabr ayında onlar üz çörüb gəliblər kəndə. Köçəskər ərazisində tökmə təpələr var ki, bunlar Oğuz təpələridir. 7 təpə sırayla düzülüb, bu deməli Oğuzların əsas deməli yayılma istiqamətini göstərir şərqdən qərbə doğru. Deməli, cənub-şərq istiqamətindən şimal-qərb istiqamətinə doğru uzanır. Bu təpələr təkcə burada deyil, mən bu təpələri vaxtı ilə Şəkidə olanda orada da görmüşəm. Yəni, harada Türk yurdu varsa, bu tökmə təpələr var. Köçəskər kəndini tanıdan, onun qeyri-adi təbii gözəllikləri ilə yanaşı, uzaq keçmişimizə şahidlik edən çoxlu maddi mədəniyyət abidələridir. Durduğumuz bu məkan Haça dağdır. Və bu Haça dağda qədim vulkanik dağdır. Vulkanik dağdır, 7 təpədən ibarətdir. Və burada qədim Haça dağ Şiş Quzey piri var ki, qədim zamanlardan pirdir. Ətraf kəndin əhalisi bura qurban kəsirlər, nəzir qoyurlar, niyyət edirlər. Bu vulkanik dağdır, bunun başında ocaq var, sınanmış ocaq. Ora çıxırlar, qurban kəsirlər, niyyətlər. Qaldı bu kəndin şərqində Ağdağ. Oradan belə gedirsən, Şiş Quzey, Enli Döş, Uçuq Dağı, İldirim Düşən, Kötan Dağı. Qərb hissəsində Gülü Dağıdır. Bu dağın döşündə, çökəkdə canavar bulağı var. Böyük təpə var, Zəngər təpəsi, yəqin ki bu Zəngər təpəsidir. Bu təpələr də bu ərazinin qədim Oğuz yurdu olduğunu göstərir. Və bilir ki, qədim Oğuzların, eyni zamanda türklərin köçü bura gəlişi və həmin bu gəliş zamanı da o tökmə təpələr həmin dövrə aiddir. Yəni təkcə burada deyil, Yuxarı Göyzəli ərazisində, digər Ağstafa rayonunun, Qazax rayonunun digər ərazilərində belə tökmə təpələrə rast gəlmək olur. Bir bulaqda kəndin içində Arj dərəsi deyir. Bu Arj dərəsindədir. Oradan gür su axır. Bir vaxtı oradan bu yolun altına, kəndin bir hissəsinə su vurdular. Sonra Arj dərəsi uçdu, onu da vura bilmədilər. Köçəskər Həsən Su'nun bir oymağıdır və Həsən Su adlı say başlanğıcını 40 bulaq adlı bulaqlardan götürür, Murğuz yaylağından və Kürə qovuşur. Və bu kəndin, bu çayın ətrafında olan kəndlər də Həsən Su mahalı adlanır. Bu Həsən Suyu Murğuz dağında 40 bulaq adlı yerdən başlayır başlanğıcı. Mən özüm şəxsən orada olmuşam. 40 dənə bulaqdır orada. Belə bir enli yerdir çökək. Orada bulaqlar qaynayır axır. Həsən Suyu mənbəyini oradan götürür. Və Həsən Su mahalının qədim kəndlərində olan Köçəskər kəndinin vaxtı ilə baş kənd olan Tatlı kəndindən köçüb gəlib. Və Tatlı kəndində bu dəqiqə həmin kənddən olan 8 qəbir orada Köçəskər arxının kənarında durmaqdadır.
Həsən suyunda bir neçə kəndlər var, onun hamısına birlikdə Həsən suyu deyirlər. Və bu kəndlərin uzun müddət, çox qədim devirdən burada yaşayışı olub. Həsən su çayı öz başlanğıcını deməli, Murğuz yaylağından götürür və mənbələrə görə bu Həsən suyu yox, Ehsan suyudur, Əsən su, yəni sağ su, salamat su, saf su. Çünki vaxtı ilə bu çayın suyundan içmək suyu kimi istifadə olunub. Əzəldən torpağa bağlı olan köçəskər cəmaatı dolanışıq sarıdan da əziyyət çəkməyiblər. Bu tarixi yurdun dünənini, bugünü yaşatmaq üçün həm də əkib becəriblər, qurub yaradıblar. Köçəskər kəndinin əhalisi də Həsən su cəmaatı kimi tərəkəmə həyatı sürürdülər, yayda. Yaylağa köçürdülər, xüsusilə Murğuz yaylaqlarına köçürdülər. Sonra da payız gələndə, avqust ayında enirdilər bura. Və eyni zamanda kənddə bir neçə yaşlı insanlar qalardı ki, onlar pisinlə məşğul olurdular. Qalan əhali isə deməli, yaylaqda qoyun sürülərini, mal ilxılarını, at ilxılarını hamısını yaylağa köçürürdülər və yaylaqda qış üçün azıqa topluyurdular. Qurutdan, motal pendirindən və digər azıqələri toplayıb, sonra enirdilər yenə də köçəskər kəndinə. Kənddə əkinçiliklə, maldarlıqla məşğul olublar. Böyük bir təsərrüfat, pambıqçılıq sonralar. Sovetlər dövründə üzümçülük, pambıqçılıq olub. Kənd cəmaatı deyir ki, dədə-babadan yaylaq mövsümü yaxınlaşanda hamının kefi açılır. Hər kəs bu mərasimə çox ciddi hazırlaşırdı. Yaylağa yük araba ilə daşınırdı. Köçü yaylağa sağ-salamat aparıb çıxarmaq hər oğlun işi deyildi. Bizim bu kəndli cəmaatı yaylağa Murğuza gedir. Arana gəlmək vaxtı Həmzəyə gəliblər. Həmzədə qoyunu, sürünü qırxırdılar. Oradan yun gəlirdi arana, cəmaat qalırdı avqust-sentyabrə. O vaxtı oradan onlar köçürdü. Gəlirdilər kəndə. Köçəskər eli də, obası da başqa kətlər kimi yazda, may ayında yaylağa köçərdilər və həmin yurt yerlərdə Qərbi Azərbaycanda yerləşir. Murğuz yaylağı, Həmzəçimən yaylağı, bu yaylaqlarda Abbas talası, Məşədi Meytxan bulağı və digər bulaqlar da hamısı həmin Qərbi Azərbaycan ərazisində, xüsusilə Murğuz yaylağında olan yurt yerləri, binə yerləri də bu zamatın tərəkəmə olduğuna sübutdur. Oradan qalxırdıq, Muncuqlu bulağı deyilən yer idi, sonra beş keçməz, oradan da keçirdim Yağlı dərə, tik qalxanda Türk səpəsi, mıx keçməz, Nal tökən, sonra 40 bulaq yuxarıdan. Bax, həmin 40 bulaqdan Həsən suyu gəlir. Kənd əhalisi köçərək indiki dayandığımız yerdə adlanan Həsədağın cənub-şərq yamacına köçdülər bir hissəsi. Bir hissəsi isə Sarı Qışdaq adlanan əraziyə köçürlər ki, o, deməli, kəndin indiki Tiflis Bakı dəmir yolunun sağ tərəfində, Bakıya gedəndə sağ tərəfindədir, ərazidir. Həmin ərazidə indi qəbristanlıq var, köçəskər qəbristanlığı deyirlər. Həmin qəbristanlıqda vaxtı ilə qoç heykəllər olub, eyni zamanda qədim qəbir üstü abidələr indi bu gündə durmaqdadır. Xüsusilə deməli, Durna Təpəsi qəbristanlığı var, Tökmə Təpədə çoxlu deməli, qəbir abidələri, eyni zamanda Enolit dövrünə aid olan digər maddi mədəniyyət nümunələridir, saxsı qablardır, digər əşyalar, məişət əşyaları. Eyni zamanda Həsədağın cənub şərqində, xüsusilə şərq hissəsində, Sarıqazınaq qəbristanlığında 3-cü, 4-cü minilliklərə aid olan qəbristanlıq var. Kəndin indiki qəbristanlığında mənim atam gəlim babasının daşı var, baş daşı. Onun üstündə ərəbçə yazılır. Farsça bilənlər oxuyamadı. Daş neçənci ilin daşı. Belə daşdır. Böyük sal daşdır. Yazılı ədəbiyyatda
1724-cü il getsə də ancaq qədim zamanlardan, deməli Köçəskər qəbristanlığı, Durna Təpəsi qəbristanlığı, Sarı Qəznaq qəbristanlığı və orada möhür tapılan möhürlər, hətta möhürlər də tapılıb bu möhürlər, deməli həmin möhür Axtapa Tarix Yaşasaq Muzeyində mühafizə olunur və bu möhürlər bu qədim yurdun tarixinin daha tarixin dərinliklərinə getdiyini göstərir. Zəngin və bərəkətli torpaqlara, saf və təmiz iqlimə malik olması tarixən bu bölgənin inkişafına, elmin, təhsilin tərəqqi etməsinə müsbət təsir göstərmişdi. Kənddə iki orta məktəb var, iki uşaq bağçası var. Bu kənddə birinci dəfə mədəniyyət evi tikilir, özü də harabiyyənin daşı daşınır. Məktəb də onun kimi, Səməd Vurğun dahi şahidimiz. Orada gəlin müdür olur. O vaxt kirkələ deyirdik, kirkələ var idi. O kirkələni evlərdə çəkirdilər. Noruz bayramında qoğu çəkirdilər. Buğdanı qovurub, sonra çəkirdilər, olurdu. Bəhməzlə qatıb, həll edirdilər, olurdu qoğudu. Biz qoğud deyirdik. Sonra ondan yarıma çəkirdilər, südlə pişirirdilər. Bir də mən bir şey deyim, dağda dəyələrin böyründə nəmi olurdu. O nəmi arandan qəmiş aparırlar. Dəyəni ağaçlarla tikirdilər, çubuqlarla. Amma nəmini o qəmişlə baraca qayırırlar. Demək, o südü, qatığı çarxayandan sonra tuluqda ora ayranı filanı qoymaq üçün idi. Nənələrimiz deməli zəhərə əyirərdi, kirkirə çəkərdi və yadımdadır ki, mənim nənəm zəhərə əyirdiyini gördüm. O deməli yunu yuyardı, daratdırardı, sonra isə ondan bizə corab toxuyardı. Onda o vaxtlar o həmin naxışlı, bəzi əhli corabları biz də sevinə-sevinə geyinərdik. Yəqin ki, təkcə bizim evdə yox, bütün evlərdə o cürlə coraplar, eyni zamanda müxtəlif tür arxalıqlar toxunardı, nənələrimiz toxuyardılar. Eyni zamanda nənələrimiz o kirkirə səkə-səkə bayatı oxuyardılar. Sacda həftədə bir dəfə gözəl yuxa pişirərdilər, ya xamralı pişirərdilər, xamralının da arxasına qəşək bir kömbə salardılar. Tavanın içində, böyük tavanın altına köz tökərdilər və üstünə də bir saç çevirərək onun üstündən də köz tökərdilər və kömbə, dadlı kömbə orada pişərdi. Biz də kömbəni gözləyərdik. Ya da ki, xamralıdan sonra qəşək bir fəsəli salardı nənəmiz. Biz o fəsəlini dadlı-dadlı yərdik və indi o fəsəlinin hələ də dadı damağımdadır. Və yəqin ki, o nənəmin pişirdiyi o fəsəlidən, o kömbədən olmaz. Şəxsən bizim evdə xana var idi, xana. Qoca arvatlar gəlirdi, yəvə toxuyurdu, xərçə toxuyurdu. Mən özüm onlarla oturub toxuyurdum, örgənmişdim. O xananı kirkitlə, filanla da belə ərşi takırdılar, belə oturdurlar yerdə filan, toxuyurdular ilmələrlə. Cəhrədə əyirirdi, sonra başlayırdı. Rəhlənəyə, o rəhləri eləndən sonra xərçəni gədən toxuyur. Kənd ərazisində tarixən, deməli, babamın dediyinə görə iki dənə su dəyirmanı vardı və o dəyirman yerlərini mən gördüm. Hazırda olan dəyirman, deməli, haradasa 100 yaşı olan dəyirmandır, o elektrik dəyirmandır. Ancaq kəndin yuxarısında, lap yuxarısında Məşədi damatın və aşağısında isə Tat əlinin dəyirmanları olub ki, su dəyirmanlarında əhali əkinçiliklə məşğul olub və orada buğdasını, arpasını, darısını üyüdüb və güzaranını bu minvalla keçirib. Yuxarki dəyirməni, Məşəd damatın dəyirməni. İkisi də su dəyirməni idi. Gedirdin, takla aparırdın, növbə yazırlar.
orada müəyyən qədər o deyək ki, şahat deyirdi, şahat alırdılar, növbə verirdi, taxılı üydürdü, götürdün, gətirdin buğdanı, arpanı, darını, qardalını, hansını deyirsən. Sonra görürdün, arada onlar düşüb, o daşları düşürürlər, üst daşı. Başlayırlar dişənməyə, böyle üzərin aləti var idi ki, üyütsün, yaxşı üyütsün. Mən həmişə dəni aparırdım uyutmağa, o Göycəli kəndi var, bizdə yaxın kənddir o. Ora aparırdım mən. Dəyirmənə dən aparırdım uyutmaya, uyudub mən qaytarırdım, gətirirdim. Köçəskər kəndinin cəmatı həmişə zəhmətsevər adamları, görkəmli ziyalıları, elm, mədəniyyət xadimləri ilə fəxr edib. Kəndimiz Axıstafa rayonunun ikinci böyük kəndidir. Və burada çox böyük şəxsiyyətlər yetişib, alimlər olub, şairlər olub. Yeganə aktyor da mən olmuşam. Yəni bunun özü də bir mənim üçün şərəfdir. Çünki ilk dəfə aktyorluğa da cığırı burada mən açmışam. Və sonra bizim rayondan artıq gəliblər, oxuyublar. Yaxşı artistlər var, xalq artistləri də var. Başqa sahə həvəsim yox idi, ancaq aktyorluq idi mənim həvəsim. O da ki, bir dəfə kəndimizdə Ovud kinosu gətirmişlər. Orada o Arturun o, necə inqilab elədiyini, aktyorun necə maharətli oyununu görəndən sonra mən ürəyimdə dedim ki, mən aktyor olacağım. Düzdür, atam etiraz eləyirdi bu işə, ancaq mən atamın sözünə baxmayıb aktyor olmuşam. Və bizdə Haçadağı var, Haçadağı. O çox qədimdir, orada o qədər tarix danışırlar ki, da ya, çox yadımda qalmayıb. Mən həmən o aktyor olmaq istəyən vaxtda çıxırdım Haçadağına, sakit yerdi, tək özüm olurdum və o Ovud kimi yeriyirdim, Ovud kimi danışırdım öz-özümə belə. Mən yaxşı at sürməyi bilirəm. Ona görə Tacik filmdə bir dəfə çəkiləndə, orada mən Rüstəm haqqında Dastan filmində çəkilirəm. Orada atla mən uzaq bir səyahətə gedirəm, bəh gedirəm. Mən gəldim, gördüm ki, mənim paltarımı kimsə giyinib. Dedim, Mişa, mənim paltarımı kimsə giyinib, dedi, o sən əvəz eləyəcək. Dedim, niyə? Dedi, sən bərk atla getməlisən və at səni yıxmalıdır. Ona görə Boris Kiməygarov dedi ki, Tariyel Bakıdan gəlib, şəhər uşağıdır, o birdən at sadı bilməz. Ona görə sənə əvəz gətiriblər, dublör deyirlər Rüsimdə. Dublör gətiriblər. Dedim, yox, mən özüm sürəcəm. Yox, o olmaz, sən yıxlarsan atdan, at səni yıxmalıdır. Günümüzə dək yaşayan adların özünün də yaranma səbəbi var. Bütün çay, bulaqlar, yollar, küçə, məhəllə, nəsil adlarının hər birində bir tarix yaşayır. Burada ətrafda olan dağlar, Uçuqdur, Ağdağdır, Kötan dağdır, digər dağ adları qədim türk yurdu. Xüsusilə Uçuq dağı, yəni Uçuq dağı deməkdir. Biz ki, Uçuq da Oğuzların bir boyunun, bilək ki, iç Oğuzun, iç Oğuz boylarının deməli, adlarından biridir. Bu gecə gördüm ki, kəndə qar yağıb, səhərdir yollara təzə iz düşüb, bəmbəyaz yorvanı çəkib üstünə, mürgülü-mürgülü evlər büzüşüb, Haçadağ bürünüb ağ yapıncıya, nəhəng qayaların yaxası açıq, qurulub meşəyə gedən cığırda, moruq kollarından qurub alaçıq. Əyib budaqları topa-topa qar, yırtıq çəpərlərin örtü beybini, ağır boz bulutlar az qalır qıra, sallana-sallana göyün ipini, şaxdan axış çəkib pəncərələrdə, gün çıxıb havada hələ sazaq var, qarı yara-yara 2-1-3-1, məktəbə tələsir dəcəl uşaqlar, gül girməz bağların ağ yuxusuna, bağlanıb gədiklər, donubdu çaylar, çıxıb sərsələrin payına şərik, çöldən qaçıb gəlib ac durağaylar, üstü bacalarda burun-burumdu,
közdən uzağın ətirinə xoş, başıma çəkmişəm xatirələri, bu səhər yuxudan durmuşam sərxoş.